İqbal bəy, son günlər ölkə gündən bir qədər qarışıqdır. İnsanların 92-ci, 93-cü illərdə olduğu kimi çörək növbəsinin dayanması, cərmələr məsələsi, maskaların yenə tapılmaması məsələsi. Ümumiyyətlə, nə baş verir? Təşəkkür edirəm. Hesab edirəm ki, 92-93-cü illə və çörək məsələlərlə müqayisə etməkdən daha çox etmaq məsələsini müqayisə etmək lazımdır. Pandemiya dünyanı bürüyüb, Azərbaycanda da hər gün sahib durmadan artır, ölüm faktları artır, insanlarımızın səhhəti, sağlamlığı təhlükə qarşısındadır. Belə olan şəraitdə ən sərt qadağalar da belə işə yaramalıdır, insanlarımız da bunu qəbul etməlidir, vətəndaşlarımız da qəbul etməlidir. Çünki bir adamın koronavirusa tutulması onlarla insanın bu xəstəliyə yoluxması deməkdir. Hansı qərarlar verilir, niyə verilir, effektlidirmi, effektli deyilmi, bunu vətəndaş müzakirə edə bilməz. Bunu operativ qərarıya yəqin ki, məsləhətləşərək verir və məsləhətləşərək addım atır. Lakin bu məsələləri həll edərkən operativ qərargahda ilk növbədə xalqın operativ qərargahın informasiyasına etimad məsələsini doğru-dürüst müəyyənləşdirməliyik. İlk günlərdən koronavirus haqqında informasiyalar qısıtlı, çox az və əhalini marifləndirmək istiqamətində verilmədi. Çox az xəstəliyə tutulanlar var idi, hətta bunu ölkənin çox həddən artıq ciddi işləməsi, ölkədə vəziyyətin olduqca yaxşı olması, digər ölkələrlə müqayisədə bizim çox güclü təhsil imkanlarımıza malik olması və koronavirusu durdurmağımız haqqında informasiyalar idi ki, bu da əhalidə arxanlıq yarattı, əhalidə fərqli bir rəy yarattı. Yanlış idi, koronavirusu tutulanlar barədə ilk gündən çəkilib verilməli idi, təbliğat aparılmalı idi, onun nə qədər qorxu olduğu deyilməli idi və əhalidə buna psixoloji cəhətdən hazırlanmalı idi. Ən başlıcası, hökumətin verdiyi informasiyaya əhali niyə inanmır? Bunu düşünmək lazımdır. Hökumətin verdiyi informasiyaları indiyə qədər o qədər yanlış və yalan olub ki, o qədər televiziya ekranlarından, resurslardan, internet resurslarından, kütləvi informasiya vasitələrindən o qədər yanlış informasiyalar ötürülüb ki, əhaliyə, əhali hətta doğru olana belə inanmaq istəmir. Çörək növbəsi, maska məsələləri ayrıca məsələdir. Maska məsələsini hökumət cərmələməkdən əvvəl pulsuz maskaların verilməsini təmin etməliyik. Bu, dövlətin vəzifəsi koronavirus və pandemiya dövründə vətəndaşın bu tibbi ləvazimatla təmin olunmasını hökumət öz üzərinə götürməliydi. İctimai yerlərdən tutmuş apteklərə qədər hər yerdə pulsuz paylanılmalıydı və insanlar bunu pulsuz əldə edərək qorunmanın yollarını tapmalıydı. Düşünün, satılan maskalar 30 qəpiyə satılır. 30 qəpik, əgər bir gündə 3 dənə maska dəyişmək olsa ki, bu saatla da bunu aylarla, günlərlə taxmaq mümkün deyil. Gün ərzində 1 manata yaxın maskaya pul xərcləyir ki, bu da bir ailənin çörək təminatı. Bugün insanların sosial vəziyyəti o qədər də yaxşı deyil ki, əhali bunu qarşılaya bilsin və ona görə də ilk növbədə çörək təminatını qarşılayır. Buna görə insanlara cərimə etmək doğru deyil. Görürsünüz ki, maskasız insanlar var. Bu maskasız insanlara nəzarəti həyata keçirən tərəflər maska çıxardıb verilməlidir və insanlara ən azı birinci mariflendirmə üstündə deməlidir ki, xayiş edirik, maskanız yoxsa buyurun maska və bu maskanı geyinin. Koronavirusun nə qədər təhlükəli olduğu haqqında insanlara necə yayıldığı və insanlar üçün necə faciət törətdiyi barədə də qısaca məlumat verir. Daha maska taxmırsan deyə yürüyüb cərimə etmək və həm də o cəriməni etmək ki, insanların əslində bu pulu yoxdur. Bu sosial narazılığı yaratmaq hökumət və insanlar arasında narazılıq yaratmaq kimisə ümumi mənafiyinə xidmət edir. Bu siyasət yanlışdır. Hətta kimsə bunu düşünülmüş şəkildə etmirsə belə, bu pərakəndə şəkildədirsə daha pisdir. Demək ki, bunu bir yoluna qoymaq lazımdır. Çörək, ölkədə çörək qıtlığı yoxdur. Ölkədə bugün baxırsınız pandemiya bitən günün səhəri, hər yerdə çörək də var və s. Lakin insanlar sabahı ilə bağlı hökumətə ümidli deyil, hökumətinə arxain deyil. Hökumətinə arxain olmuş olsaydı, heç zaman heç bir insan bu qədər ərzaq ehtiyat görməyə çalışmazdı. Rəfləri, mağazaların rəflərini, marketlərin rəflərini boşaltmağa çalışmazdı. Demək ki, insanların içərisində həm sabahlarına, həm də hökumətlərinə bir ümidsizlik var.
hökumət bunu düşünməlidir, iqtidar bunu düşünməlidir ki, bu şərait nədən, niyə belə yaranır. Hökumətə də bəllidir, bizə də bəllidir ki, bugün nə taxıl qıtlığı var, nə çörək qıtlığı var, nə un qıtlığı var, nə ümumilikdə ərzaq qıtlığı hiss olunmuyor bu dönemde. Olsa-olsa insanlarda pul qıtlığı var. İnsanlar olan ərzaq ala bilmirlər. Amma belə çətin momentlərdə, belə çətin anlarda kütləvi sürətdə mağazalara hücum çəkib də nə var onun hamısını almaq hökumətə etimadsızlıqdan, sabaha ümitsizlikdən gəlir. Hökumət bunu düşünməlidir və bu ümitsizliyi, bu etimadsızlığı aradan qaldırmaq üçün ciddi addımlar atmalıdır. İqbal bəy, siz cərmələmə məsələsindən toxundunuz. Elə bu cərmələmə məsələsindən doğan bir sıra amillər də var. Elə Yasamal ərazisindəki son hadisə. Məsələn, bu hadisə necə dəyərləndirirdiniz? Əgər operativ qərarı hökumət yetkililər umum respublika üçün və yaxud da ayrı-ayrı şəhərlər üçün konkret tələblər sürübsə, tədbirlər müəyyən edibsə, mütləq və mütləq hər kəs o tədbirlərə və o tələblərə riayət etməyə borcludur. İstənilən vətəndaş 48 saat müddətində, 54 saat müddətində küçəyə çıxmaq qadağası varsa, bu qadağaya hər kəs riayət etməlidir. Mövqeyindən, yaşından və s. və s. olmayan. Lakin hökumət bir sıra başqa tədbirləri də görməyə borcluyur. Əvvəla insanları koronavirusdan qoruyarkən başqa xəstəlikdən ölməyə məcbur etməməlidir. Koronavirus qorxuludur, yayılır, başa düşürür. Lakin koronavirusdan ölmədə ürək çatışmazlığından öl, koronavirusdan ölmədə qan təzyiqindən, insultdan öl və başqa xəstəliklərdən öl kimi mesajlar doğru mesaj deyil. Apteklər işləmir, çalışmır. İnsanlar dərman ala bilmir. Təcili yardım maşınları və yaxud da təcili yardım xidməti istənilən effekti vermir, iş effektini vermirsə. İnsanların təbii ehtiyacları var və o təbii ehtiyaclar ödənilməlidir. Qəflətən hər cür hadisələr baş verir. Hökumət bunun sistemini düzgün müəyyənləşdirməlidir. Polisin qaydalara riayət etməyə çağırılması çox normaldır. Polis çağırmalıydı. Lakin polis də çağırarkən nədən ötürü çağırdığını, niyə çağırdığını fərqində olmalıdır. Əgər operativ qərargahı və o cümlədən operativ qərargahın qərarlarına nəzarət edən polis və güc strukturları insanların küçəyə çıxmasını istəmirlərsə, insanlardan daha normal davranmaq və onları evə yetməyə məcbur edən fərqli addımlar, maarifləndirici addımlar atmaq lazım idi. Daha küçədə qaçıb oynamağa ehtiyac yox idi. Mən anlayıram, hər bir vətəndaş məsuliyyətli deyil, anlayıram, hər bir vətəndaşın problemləri var, anlayıram, hər bir vətəndaş qanunlara həmişə riayət etmir, yoxsa cinayətkarlar olmaz. Amma əgər cinayətkar varsa, hətta belə qanunu pozanlar varsa, inzibati xətalar məcəlləsinin tələblərini pozanlar varsa, karantin rejiminin qaydalarını pozanlar varsa, hökmən onlara qarşı qanun çərçivəsində davranılmalıdır. Onlarla münasibətlər sistemi və onların əməllərinə qiymət qanun çərçivəsində olmalıdır, qanundan kənar olmalıdır. Bəzən qanundan kənar addımlar və bunların sosial şəbəkələrdə yayılması polisə qarşı agresiv münasibətlər sərgiləməyə məcbur edir insanları. Bu yaxşı hal deyil. Bizi qorumalı olan güc strukturları, polis, ölkənin təhlükəsizliyini təmin etməli, daxili təhlükəsizliyi təmin etməli olan polislə münasibətlər sisteminin bu şəkildə kəskinləşməsi ölkənin gələcəyi üçün də, perspektiv üçün də yaxşı heç nə vəd etmir. Mən qətiyyətlə polisə qarşı müqavimət göstərənləri, operativ qərargahın tələblərini və karantin rejimini pozanları qınayıram, qətiyyətlə qınayıram. Lakin onlara zor, aşırı zor tətbiq edən, qanun tələblərindən kənar davranışlar həyata keçirən güc strukturlarında qınayıram. Yasamalda baş verən binada vətəndaşın həbs olunması, onun qaçması yaxşı hal deyil. Amma ona güc tətbiq edərək də insanların yaşadığı yerdə o təpkinin ola biləcəyini polis əvvəlcədindən nəzərə almalıydı. Nəzərə almalıydı ki, bu cür reaksiyalar da ola bilər. Polis bəlkə həmin gün reaksiya vermədi. Lakin bu gün səhərdən 200 nəfərə yaxın çevik polis alayının adamları, mən video materiallara baxdım, evlərə girərək, məhkəmə qərarı olmadan, müəyyən olunmadan, onu postpatrol xidmətinin nümayəndələri ilə də dəvət etmək mümkün idi, sahə müvəkkili ilə də dəvət etmək mümkün idi, 3 nəfər əlavə polis də göndərib dəvət etmək mümkün idi vətəndaş aparmağa. Daha binanın həyətində 200 nəfər çevik polis alayının əməkdaşlarını tökmək, bir blokdan hətta alt paltarında adamları aparmaq, bu yaxşı perspektiv deyil. Nazirlər Kabineti yanında operativ qərargah may ayının sonlarına yaxın bu xüsusi rejimli karantin vəziyyətini
bir qədər yumuşaldı, sonradan sərtləşdirildi. Cəmiyyətdə belə bir fikir də ortaya çıxır ki, Nazirlər Kabineti yanında operativ qərargə nə etdiyini bilmir. Yəni, yumuşaldılmadan sonra bu yoluxma salları kütləvi şəkildə artır. Yəni, qərargahın, operativ qərargahın fəaliyyətindən razısınız mı? Operativ qərargah ən azı Gürcüstan modelinə üstünlük verməli idi. Həmin o 2 aylıq sərt karantin rejimini tətbiq edərək yoluxmanın qarşısını minimuma indirməli idi. Bugün bilirsiniz ki, Gürcüstanda son 3 gündə 4 ya 5 nəfər adam yoluxub və demək olar ki, virusu tamamilə aradan çıxar. Nə etdilər? 21 günlük fövqəladə vəziyyət və komendant saat rejimi tətbiq etdilər. Məclis onunla bağlı qərar verdi və demək olar ki, bütün mənbələr kəsildi, təcrid olmaları gücləndi. Çox təəssüf ki, biz yarımçıq etdik hər bir işi. Gəldik indi yumuşalma dövründən sonra yenidən 2 günlük, 3 günlük sərt rejimlər tətbiq etməklə nələrsə nail olmaq istəyirik. Görünür, virusun bu qədər sürətlə yayılacağı və bu qədər insana əhatə edəcəyi ilə bağlı bu qədər də ciddi informasiyaya malik deyildilər və yaxud da göstərişlər onun əleyhinə idi və hesab edirdilər ki, artıq emmələr varsa demək ki, yumuşatmağa dəyər və yumuşatmaq lazımdır. Amma bilirsiniz ki, son dövrlərdə elə təkcə Rusiyadan və başqa ölkələrdən gətirilən kifayət qədər azərbaycanlılar oldu. Təkcə Rusiyadan sərf etmirəmsə 300-400 adam gəldi. Hətta məlumata görə bir kənddən 25 nəfər gəlmişdir o kənd. Sonra karantin rejiminə alındı. Görürük bu tipli hallar məcbur edib ki, daha sərt addımlar atsınlar. Azərbaycan-Rusiya sərhəddində də qalan azərbaycanlılar var və onlar artıq uzun müddətdir ki, Azərbaycan hökumətindən bir dəstək istəyirlər. Bunlarla bağlı Azərbaycan hökuməti nə etməlidir? Dərhal vətəndaşına sahib çıxmalıdır. Dərhal istənilən növ yollarla onların Azərbaycana gətirilməsini təmin etməlidir. Mən o barədə məlumatım var, izləyirəm mütəmadi. Orada olan insanlar da bəzən zəng edirlər mövqelərini və istəklərini bildirirlər. Mən də gərəkilən vaxtı kütləvi informasiya vasitələrində bu məsələ ilə bağlı mövqeyimi ifadə etmişəm. Bir daha istəyirəm, bildirim ki, dövlət dərhal vətəndaşına sahib çıxmalıdır. Orada heç kim nə məsciddə qalmamalıdır, nə küçədə qalmamalıdır, nə kimisə əlinə baxmamalıdır, nə yardım etməməlidir. Onlar Azərbaycan vətəndaşlarıdır, müvəqqəti Rusiyaya işləməyə və yaxud da başqa hallara görə getmişdilər. İndi pandemiya dövrəmində geri qayıtmalı düşünürlərsə, sərhədə gəlib çıxıb varsa, dövlət bütün addımlar atmalıdır, nümayəndə heyəti göndərməlidir və getməlidirlər, gətirməlidirlər. Daha orada ərzaqla təmin olunması, yataq, yer üçün müraciət etməməlidir. Dövlət gətirməlidir, lazımdırsa karantin almalıdır, lazımdırsa onlarla əlavə tədbirlər görməlidir, amma mütləq ölkəyə gətirməlidir. Mən isə bilirəm ki, Rusiyada bu pandemiyadan dolayı iqtisadi vəziyyətin kəskinləşməsi ilə bağlı, iqtisadi vəziyyətin ağırlığı ilə bağlı hələ bu ilk dalğa deyil, bir neçə dalğa olacaq və oradan çox sayılı insanlarımız işləməyə getmiş, çox sayılı insanlarımız geri dönəcək ki, hökumət bunları da əvvəlcədən nəzərə almalıdır. İqbal bəy, Siyavuş Novruzovun belə bir fikirləri dərc oldu mətbuatda. O qeyd edir ki, Avropa Məhkəməsinin Azərbaycana kəsdiyi cərmələr, yəni Azərbaycanda olan işlərə görə kəsdiyi cərmələr elə Azərbaycanda olan hakimlər tərəfindən ödənilməlidir. Buna münasibətiniz necədir? Əvvəla, heç bir hakim öz adından qərar çıxartmır. Hər bir hakim dövlət adından qərar çıxardır və çıxarılan qərarlar da dövlətin adından yayımlanır və ona görə də heç bir cərməni hakim yox. Ödəməməlidir, dövlət ödəməlidir. Bu, hüququn qəbul etdiyi prinsiplərdir. Lakin həmin hakimlərin əgər aşağı instansiya məhkəməsində 3 işi apellyasiya məhkəməsi tərəfindən ləğv olunubsa, mən onu zaman-zaman təqdim etmişəm, parlamentdə də demişdim, əgər 3 işi yuxarı instansiya məhkəməsi tərəfindən, apellyasiya məhkəməsi tərəfindən il ərzində ləğv olunub geri qayıdırsa, onun 6 aylıq fəaliyyəti məhdudlaşdırılmalıdır. Əgər bu hal təkrar olunarsa, hakimlikdən uzaqlaşdırılması nəzərdə tutulmalıdır. Əgər apellyasiya məhkəməsində hakimin 2 işinə ali məhkəmə ləğv edirsə, eyni qayda onlara təqdim olunmalıdır. Ali məhkəmədə isə işlər Avropa Məhkəməsi tərəfindən geri qaytarılanlar və dövlətə cərimə kəsən olarsa, hakimlər yalnız işlərdən uzaqlaşdırılmalı müvəqqət olaraq hakimlikdən uzaqlaşdırılmalı və yaxud da bu mütəmadi təkrar olunarsa, demək, hakimlikdən tamamilə uzaqlaşdırılıb, vəzifəsindən azad olunmalıdır. Sistem budur, amma vətəndaşın və yaxud da hakimin cərimə ödəməsi yanlış bir şeydir, çünki məhkəmənin çıxardığı bütün qərarlar dövlət adına.